Salam əziz izləyicilər, bugün sizə Sevi xanımı təqdim edəcəm. Sevi xanım bizə müraciət etdiyi zaman hər iki gözündə yüksək dərəcəli miopiya var idi və daha öncə də miopiya diaqnozu ilə radial keratotomiya əməliyyatı keçirmişdi. Bizə müraciət etdiyi zaman hər iki gözündə mirvari suyun artıq olduğunu aşkarladıq və özünə refraktiv əməliyyat təklif etdik. Refraktiv əməliyyat gözün içərisindəki linzanın fakoemulsifikasiyası və onun yerinə süni linzanın implantasiyasından ibarət oldu. Dünən keçirdiyimiz əməliyyatdan sonra hal-hazırda Sevi xanımın vəziyyəti mükəmməldir. Öz təəssüratlarını sizinlə paylaşacaq. Mən Nəcəfova Sevil, 52 yaşım var. Dünən müraciət eləmişəm, operasiya olunmuşam, gözdən katarakt əməliyyatı olub. Əvvəl problemim o idi ki, pis görürdüm iki gözümdən. Dünən birinci gözümə əməliyyat olunub. Allah şükür, indi hər şey yaxşıdır. Gözüm 80% görür, hər şey mükəmməldir. Allahın köməyinə daha da yaxşı olacaq. İkinci gözə müraciət eləyəcək Allah qoysa. Çox sağ olun Gülşən xanım. Sizə minnətdaram. Birinci gözümdə Allah şükür hər şey yaxşıdır. İkinci gözümə də müraciət eləyəcəyik. Hər şey yaxşı olacaq Allahın köməyinə. Çox sağ olun, minnətdaram. Tanış oldum sizlə, müraciət elədik. Allah şükür hər şey yaxşıdır. Çox sağ olun. Hamıya da deyirəm kimin problemi var göz əməliyyata yaxınlaşsın Gülşən xanıma.